Salam, reklamlaş kanalının izleyicileri. Bugün sizə şəhərin mərkəzində ideal bir ərazidə Semaşko xəstəxanasının yanında yerləşən 16 mərtəbəli 22-li binanın 3-cü mərtəbəsində yeni təmirdən çıxmış bir mənzil təqdim edirik. Mənzilin döşəməsi parket, divarları italyası hesabı olan abrılar. Mənzil 126 kvadrat ölçüyə malikdir. Bir daha qeyd edirəm, təmirdən sonra yaşayış olmamışdır mənzildə. Mənzil yel çəkəndir, həm binanın həyətinə, həm də yola baxır. Hər iki tərəfdə balkon var. Binanın bir üstündə hər mərtəbədə iki mənzil var, yəni iki qonşu. Mənzilin mətbəxinə təqdim edirik sizə. Kifayət qədər genişdir. Mətbəxdəki balkondan binanın həyətinə baxışımız var. Mənzildə 3 ədəd pəncərəni quraşdırılıb. Balkonlarda şkaflar quraşdırılıb. Biz daha qeyd edirəm, mənzil 126 kvadrat ölçüyə malikdir. Proyekt idealdır, proyekt skvazmoydur, yəni yer çəkən mənzildir. İndi isə daxil oluruq mənzilin əsas yataq otağına. Mənzildə 2 sanuzel var. Biri yataq otağında, digəri isə koridorda yerləşir. Yataq otağında 2 sanuzel. Sanuzel təqdim edim sizə. İndi isə gəlin daxil olaq mənzilin qonaq otağına. Qonaq otağı olduqca demişdim. Qeyd etmişdim, mənzilin ideal proyekti var. Bütün otaqlarda TV internet çıxış var. Divar şahızları zambayti firmasına məxsusdur, döşəmə palıq parşetdir. Qapılar isə fıstıq, taxta qapılardır. Lisə sizə sonuncu yataq otağını göstərirəm. Bir yataq otağında balkonumuz var. Yataq otağında çıxayət qədər genişdir. Əslində, uşaq otağı kimi nəzərdə tutulub, amma böyük yataq otağı genişliyindədir. Bir daha qeyd edim mənzilin məlumatları. Mənzil 126 kvadrat ölçüyə malikdir. 16 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsi. Yer çəkən. Sənədi də çıxarır. Qutsa. Mənzildə təmirdən sonra yaşayış olmayıb, yerləşdiyi ərazi Cəlil Məmməd Quluzadə küçəsi, keçmiş İnqilab adlanan, indiki Həsən Əliyev adlanan küçə ilə kəsişən küçə. Sağ olun, bizi izlədiyiniz üçün təşəkkür edirik.